Niye ağlıyorsunuz? Evladıma göre ağlıyorum. Evladına göre ağlıyorsun. Ne olup evladına? Evladımı elimden alıplar. Kim? Yoldaş. Beni dövdü özüm. Gelmiştim anam evine. Seyrekimi çölde yatıştırdı. Mecburiyet karşısında kaldım. Seyrek'e gözledim ki evladımı götürüm çıkıp gidip başka yolum kaldı. Seni niye dövdü o? İçer her gün sarhoş vaziyette eve gelir. Zulüm verir bana. Bilmiyorum günahım nedir. Sebebini sorduram deyir. Ben senden ayrılmak isterim. Deyirem ayrılmak mı istiyorsan. Hoşun gelmeyir boşa. Zaksımız yoktu. Ve sadece atan anan yoktu. Allah cam ölenlere rahmet eylesin. Atam dünyasını değişip de bir hastanam var. İnfak geçirmiş. Anam çok her şeyden olur. Ben kümeli eylesin. Hansı uşağı alıp senin eline? 2 yaşlı oğlum İsmail. 2 uşağım var. Bəli, bir kızım bir oğlum var. Yani kurban olun. Tək ümid yerim siz. Mümkünü yoxdur, mən deyən olacaqdı. Sen çağıracağım. Salamlayıram. Cümeniz mübarek əziz tamaşaçılar. Cümeniz mübarek. Xoş xəbərlər alasınız. Çətin işlərimiz asanlaşsın. Rasimin tapılma xəbərini sizə verim. Axtarışda olan minlərlə insan var. Gözləyən ailələri, nəsil nəcabətləri, qohum əqrabaları, övladlar, analar, atalar, qardaşlar, bacılar var. Onların həsrəti bitsin. Bu gözəl günün, bu gözəl müqəddəs günün xatirinə mən Rəbbimdən istəyirəm. Gördünüz orada, mənim otağımda məni gözləyən xanım. Uşağı üçün mücadilə verən, övladı əlindən alınan və göz yaşları ilə səni axtarama gələn xanım. Bir de var ki, uşağını atan analar. Rafael buradadır mı? He? Şahin? Bioloji valideynlerini axtaran, atılan yüzlərlə müraciət var bizdə. Gəl bura xanım, gəlsin o qadın. Bu arada yeni bir itkinimiz də var. Dinar kimdir? Sizsiniz. Oğlunuzu axtarırsınız. 33 yaşı var. Neçə gün itibdi? Gülxanım, mikrofon ver ora. Günün iş günü gəlir. İş günü gəlir. Necə? İş günü, iş günü. Bugün 3 gün itib. Harda itib? Bax, bu ərazidə harda itibdi bilmirəm. Xanım, hansı rayonun ərazisində itib? Tüm polislərə də paylamışam, Allah. Xanım, başa düşürüm, səbirli olun, bir azca səbirli olun. Hansı ərazidə itib? Bakının ərazisində bilmirəm. Tüm polislərə də paylamışam. Hansı rayonda yaşayırsınız, xanım? Kədəbəydə, gətirdim həkimə. Həkimə gətirdim, burnumdan tüyüm. Həkimə gətirdim, bilmədim necə oldu. Həkimə gətirdiniz, yanınızdan qaçdı. Hə, yanımdan qaçdı. Daha öncələr də qaçıb mı? Hə? Axırıncı dəfəsidir, qardaşım apardı, psixolojiyaya qoydu. Ondan sonra bax belə oldu.
Qardaşınız hara aparıb qoymuşdu onu? Gəncəyə aparıb qoymuşdu. Xəstəxanaya qoymuşdu. Hə, 27 gün yatdı orada. Aha. Aha. Və sonra siz həkimə bura gətirdiniz onu? Gətirdim, buradan qaçdı. Bundan başqa şəkili yoxdur mu Poladın? Yox. Diqqətlə baxaq, Almazov Polad oraz durdu oğlu. Bakıda itkin düşüb. Almazov Polad, diqqətlə baxın əziz tamaşaçılar, tanıyıb bilənlər varsa lütfən bizimlə. Paylamışam şəkilini. İnşallah tapılar. Əyləş. Səbiniyə bağlanırıq Şahin. Qonaqlarımız var. Sehran Əkbərov, Azərbaycan Vəkillər Kollegiyasının üzvü bizimlədir. Türk Nevroloji Dərnəyinin üzvü, dəyərli doktorumuz, nevropatoloqumuz Jalə xanım Qarayeva bizimlə birlikdədir. Dəyərli psixoloqumuz Könül Cəfərova bizimlə birlikdədir. Psixoterapevt Elmir Əkbər bizimlə birlikdədir. Həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir və digər qonaqlarımız da gələcək. Ha? Maşını gözləyirəm, ay Gül xanım. Əynimi dəyişərdim. Necə? Əynimi dəyişərdim. Allah xoşqurum. Paltarını dəyişəsən? Bəli, çünki. Gətirmisən paltar? Bəli. Gəlib burada paltar dəyişdi. Yox, çünki dünəndə bu geyimin səliqəsiz də həkimdən gəldim deyə ona görə gedib dəyişərdim. Vaxtım, əgər icazə versəniz. Bəs deyirlər, gedibdir Gül xanım. Hamı yazır, zəng vurur, inanırsız məhətlər qaldı. Bugün gedməz. Allah ki, bugün gedəcək, yola salacaq onu Xoşqədəm xanım. Dünən söz verib burada. İnşallah ki. Məncə paltarın çox gözəldir. Sənin paltarın nəyə pisdir ki? Nə olub ki sənə? Yazıq qız qorxur, ev minib qənə elə bir... Ay seyirəm. Könülü görən kimi qorxur da, nəyə nəsə? Mən yazdım, mən. Səliqəsizdir deyə dünəndə. Səliqəsizdir. Bəli, ona görə. Dəyişsin Seyran bəy. Xeyr. Yaraşır ona, çox gözəl bir xanım oturub burada, heç kəsdə işi yoxdur onun. Könülün onunla işi olmasa oturub... Siz Allah elə, siz onu dəyiz... Valla sizi kimi kişilərdir bu cəmiyyəti, istər-istəməz pis vəziyyətə qoyan. Məncə get, dəyiş paltarı, biraz uzun, dizindən aşağı bir paltar geyin, abıllı, həyalı, gəl otur orada. Könül xanım, niyə görə dizindən aşağı? Gəl bir burada, onun geyiminə bir burada, Könül xanım, sən də dur onun yanında, baxın görə kimi paltarı. Dur burada, görək, vəkil sən çağırır. Könül xanım, sən də gəl bu yanında. Niyə? Baxa görə kimin paltarı qısadır? Mən paltarım qısa deyil. Xanım, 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 siz təhsil almış, istidadlı bir xanım. Çox təəssüflər olsun ki, siz hələ dərk etmirsiniz ki, insanların hüquq və azadlıqlarına hörmətlə yanaşmaq lazımdır. Mən dəfələrlə demişəm, indi də deyirəm. Hər kəsin geyimi, onun hüquq və azadlığı. Başa düşürsünüz, xanım, insanların geyiminə irad tutmaq olmaz. Niyə? Seyran siz bunu hələ dərk etmirsinizsə. Geyimlə qarşılayırlar insana, ağılla yola salırlar. Siz də Seyran bəy, bir vəkil olaraq hələ dərk etmirsiniz ki, bir dəqiqə. Sən cəmiyyətdən danışırsan, xoşqadan xanım. Mən sizə demə icazə verirəm. Xoşqadan xanım, mən çox təəssüf olsun deməliyəm bunu. Biz, bin dəyərli fikirlərinizi sizin üçün dəyərli çox ehtiyacı olan bir cəmiyyətdə yaşayırıq. Tənqid cəmiyyətimizi inkişafa aparacaq. Karl Marx şey deyir. Mən qısalığa görə demirəm. Prosta mən səliqəsiz gəldim, həkimdən gəldim. Ay, biz bir dəqiqə, icazə verin. Karl Marx deyir, kaş ki mən gəncliyimdə tənqidin tərifdən üstün olduğunu dərk etsəydi. Mənim sizin deyəcəyiniz məruzələrə heç və heç ehtiyacım yoxdur. Sizin kimi istidadlı, savadlı bir xanımı, bəli, əgər insanların konstitusiyon hüquqlarına hörmət etmirsə, vay o savadsız insanların halına. Mənim başqa sözüm yoxdur, xanım. Siz gələn kimi, bir dəqiqə, o xanım gələn kimi, siz onun geyiminə sataşırsınız. Nə olur onun geyiminə? Ay insan, ay vəkil, mən sataşmıram, o qız deyə bilmədi, onun kalqotkası burdan cırılıb. Nə olur onun geyiminə?
Bəli, ona görə mən çünki həkimdən yadım vaxtı olmadı. Ay insan, bir dayan da, mən onu demək istəmədim. Xoşqədəm xanıma üstü örtülü dedim ki, icazə verin, geçsin, dəyişsin, gəlsin. Özüm dedim, mən özüm dedim. Amma siz, siz onun corabında bir problem var idi və bir də qolunda bir problem var idi. Xoşqədəm xanım, gedin dəyişin. O gedib o paltarı dəyişməkdir, bildiniz, bilmədiniz, bəhsi danışdınız da. Xanım, bir dəyə, xanım, o özüm ilə. Özür dilerim. Özüm istəyirəm. Dəyişməyə oturmusunuz burada. Dəyişməyə özüm istəyirəm onu. Seyran Bey, mənim sualıma cavab verin. Niyə gəlib oturmusunuz burada? Niyə sizi gəlib oturmusunuz? Sizi bilmirəm, amma mən bekar adam deyiləm. Çağırırlar, mən davət ediblər, gəlmişəm oturmuşam. Ola bilər siz boşsuz, mən bekarsız gəlib oturmuşsunuz, amma danışmaya mən gəlmiş. Boş bekar adam deyiləm. Mənim buranda yox, buranda işim var. Əgər mən bu verilişə gəlirəmsə, fikir söyləməyə gəlirəm. Kimə xoşdur dinləsin, kimə xoş deyil. Televizorun da baxasın. Biz onun... Biz onun bir ana kimi fəaliyyətini burada müzakirə edirik. Biz onun geyiminə sizin geyiminə sataşırsın. Onun geyiminə ilaq tutursun. Bir hər tərəfli fəaliyyətini o qədər dəstəkləyirsiniz ki, və sizi kimi dəstəkləyənlərin ucubatına... Mən onun hüquq və azadlıqlarına hürmətlə yanaşıram. Sadəcə olaraq onun ana kimi fəaliyyətinə mən qiymət vermişəm. Bəli, qanaq, bax, deyil. Bir xəbərsiz o məsələdən. Ümumiyyətlə, hüquq və azadlıq nə deməkdir? Siz ondan bir xal... Biz Azərbaycan cəmiyyətində yaşayırıq və Azərbaycan etnopsixologiyası ilə də formalaşmışıq. Bizim hüquq və azadlığımız ailə tərbiyəsindən gəlir. Ailə dəyərlərlə köklənir. Belə bir anlayış yoxdur. Hüquq və azadlıq ailə tərbiyəsindən... Hüquq və azadlığımız Azərbaycan Respublikasının konstitusiyasından gəlir. Seyran bəy, sizin və sizin ailəniz üçün olmaya bilər. Mənim və mənim böyüdüyüm ailəni... Ailəni, insanların hüquq və azadlıqlarına qarışdırmaq olmaq. Mən burada hüquqdan danışıram, siz boş-boş danışırsınız orada. Siz hüquqdan başqa hər şeydən danışırsınız. Könül xaməkçinə hüquqdan danışdı. Siz hüquqdan başqa hər şeydən danışırsınız. Hüquqdan danışdı və mən də dəstəkləyirəm Seyran Bey fikrini. Amma siz dərk etmirsiniz, mən nə dediyimi dərk etmirsiniz. Dərk etmək də istəmirsiniz. Dostlar, şəxsi zəmində bir-birimizi incidəcək sözlər işlətməyək də ümumi danışaq. Bir-birimizi incidə biləcək sözlər işlətməyək. İndi burada söhbətdir. Gəlin belə eləyək, bu ortamı sakitləşdirin mən. Qısa bir ara. Qısa bir ara.